Salyanın Çadırlı kəndində 2-ci Qarabağ Savaşının şəhid qəhrəmanı Ələkbər Bəndəliyevin adına ev muzeyi, blok kompleksi və xatirə parkının açılışı olub. İlk olaraq şəhidin ev muzeyi ilə tanış olan qonaqlar 19 yaşlı şəhid haqqında xatirələrini dilə gətiriblər. Ev muzeyində Ələkbər Bəndəliyevin şəxsi əşyaları, geyimləri, fotoları nümayiş olunub. Sonra şəhidin adına inşa olunan bulağın və xatirə parkının açılış mərasimi baş tutub. Açılışda rayon icra hakimiyyətinin rəsmiləri, şəhidin doğmaları və ictimaiyyət nümayəndələri iştirak edib. Natiqlər qeyd edib ki, Ələkbər Bəndəliyev vətən işqi üçün yanan biri idi. Məhz bu sevgi ona hərbi xidmətdən geri qayıtmağa qoymur. Xidmətini başa vuran 19 yaşlı qəhrəman ordu sıralarında qalıb, orada çalışmaq arzularını reallaşdırır. Daha sonra isə Talış, Suqovuşan istiqamətində gedən şiddətli döyüşlərdə böyük qəhrəmanlıqlar göstərərək, Ələkbər Bəndəliyev elə həmin döyüşlərin birində də qəhrəmancasına şəhidlik zirvəsinə ucalır. Ali Baş Komandan İlham Əliyevin sərəncamı ilə ölümündən sonra vətən uğrunda medalları ilə təltif edilib. Sonra şəhidin anası bulağın rəsmi qırmızı lentini kəsib. Şəhidin barelyefi önünə çiçəklər düzülüb. Oğlumun mövlududur. Oğlumun 20 yaşı tamam olur. Mən oğlumla fəxr edirəm. Oğlum vətən yolunda şəhid olub. Vətən müharibəsində şəhid olanlarımızı Allah rəhmət eləsin, yerləri ucadır. Və bugün də bulaq kompleksi idi. Yığışmışdıq şəhidimizlə bağlı, Bəndəliyev Əli Əkbərlə bağlı. Bilirik ki, Quran-ı Kərimin məntiqinə əsasən onlar diridirlər və onların imtiyazı yalnız dir olmasında deyil. Qeyd edək ki, Bulaq kompleksində Ələkbər Bəndəliyevin yaşadığı Çadırlı kəndindən olan şəhidlərin fotoları da yer alıb. Cəmilə Nəsirqızı, Səmin Şahlıroğlu, Ayşə Məmmədli, Dünya TV.